بسم الله الرحمن الرحيم إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا وسيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن نبينا محمدٍ وعلى آله وأصحابه أجمعين اللهم رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي وبعد عزيز qardaşlar hamınız Allahın salamı ilə salamlayıraq Salamu alaykum ve rahmetullahi ve barakatuhu deyirəm Möhtərəm qardaşlar yenə də İmam-ı Nevavi rahmetullahın cəm etdiyi 7-ci hədisin şərhindəyik İnşallah bugün qalan fəqərələri, qalan cümlələri şərh etməyə çalışacaq və bu fəqərələrin və bu cümlələrin içərisində yerləşən mənalara toxunmağa və onları izah etməyə çalışacaq. Və bunu etməyimizdə Allahdan yardım və müvəffəqiyyət diləyirəm. Bildiyiniz kimi, əziz qardaşlarım, inşallah hədisin mətnini yenə təkrarlayacaq ki, həm bilənlərə təkrar olsun, həm də bilməyənlər isə eşitmiş olsun. Hədis möhtərəm qardaşlar, Əbu Ruqeyyə Təmim ibn-i Əvs-i Dəri radiyallahu anhın hədisdir. Deyir ki, Peyğəmbər sallallahu aleyhi ve selləmdən eşitdim belə dediyini, din nəsihətdir. Dedi ki, ya Rasulallah, kimin üçün Peyğəmbər sallallahu aleyhi ve selləm belə dedi? Allah üçün, onun kitabı üçün, onun Rasulü üçün, və müsəlmanların imamları üçün və bütün ümumi müsəlmanlar üçün. Bu hədisi möhtərəm qardaşlarım, İmam Müslim rahməhullah öz cəm etdiyi səhih kitabında rivayət etmişdir. Hədisin rəqəmi isə 55-ci hədisdir. Bu hədisin müqəddiməsi ilə ilgili nə var idisə, onu bu hədisə başladıqda onların hamısını Allahın izni ilə qeyd elədik. Və xatırlatdıq və eyni zamanda hədisdə birinci cümlədə olan mənaları da açıqladıq. Bunların hamısı, möhtərəm qardaşlar, bunların hamısının izahı keçən dərsimizdə qısa şəkildə və konkret şəkildə yəni izah olundu. Və eyni zamanda, əziz qardaşlarım, Allaha nəsihət kəlməsinin mənası da keçən dərsimizdə şərh olundu və nə qəsd olunur deyə. İnşallah bugünkü Dərsimizdə də Allah-u Teala'nın izni ilə ikinci fəqrəyə toxunacaq. Əgər vaxt qalsa, üçüncü fəqrəyə. Əgər vaxt qalsa isə bu hədisi bugün tamamlamağa çalışacaq. Allahın izni ilə və Allahın müvəffəqiyyəti ilə. Allahdan yardım diləyərək başlayıram. Hədisin ikinci bölümü, möhtərəm qardaşlar, hansı ki gəlmişdir ki, nəsihət kimin üçündür? Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, Allahın kitabı üçündür. Deməli, nəsihət kəlməsinin nə mənada olduğunu, nə cür başa düşüləcəyini keçən dərsimizdə izah etdik. Lakin bu dərsdə də onu qısa şəkildə yenə təkrarlayacağım ki, hətta məna dəqiq başa düşülsün ki, burada nəsihət deyildikdə nə nəzərdə tutulur. Bu, daha yaxın gəlir, möhtərəm qardaşlar, nəsihət kəlməsi haqq mənalarını. Yəni, elə bil ki, Allahın nazil etdiyi kitabın bizim üzərimizdə olan haqları hansıdır. Və yaxud da Allaha inanan insanların, Peyğəmbərə inanan insanların, Allahın nazil etdiyi kitablara, xüsusən də Quran-ı Kərimə inanan insanların üzərinə bu Quran-ı Kərimə qarşı olan vaciblər nədir? O, yəni ki, onu izah etmək istəyir. Elə bil ki, əziz qardaşlarım, nəsihət kəlməsinin mənası əsas bunu təyin edir və bunu bizlərə açıqlamaq istəyir. Yoxsa qaldı ki, nəsihət dedikdə, biz Allahın kitabına nə cür nəsihət edə bilərik? Təbii ki, bu, Allahın kitabı əksinə bizə nəsihət edir. Lakin, bugün inşallah bu kəlmənin Allahın kitabına olan nəsihətimizin nə cür olacağını, nə cür olması gərəkdiyini inşallah onlara toxunmağa çalışacaq. İlk öncə, möhtərəm qardaşlar, bilmək lazımdır ki, Allahın nazil etdiyi kitab Quran-ı Kərimdə şəriət qanununun,
ilk təməl və qanun məsləri hesab olunur. Allahın nazil etdiyi bu bəşəriyyətə qanun, ilk qanun Quran-ı Kərim hesab olunur. İlk şəriət məsləri Quran-ı Kərim hesab olunur. Hər hansı bir halal-haram məsələsi varsa İslam dinində, ilk öncə onun halal olmasını, haram olmasını bilməyimiz üçün mütləq Allahın kitabına qayıtmamız gərəkir. Bu, Allah-u Teala'nın əziz qardaşlarım seçdiyi ilk məsələdir. Elm əhli deyir ki, Allahın kitabına nəsihət bir neçə şeylərlə olur. Yəni, elə bil ki, kimlər o, hansı ki, biraz sonra sizlərə xatırladacağım, o şeyləri edərsə, o insan Allahın kitabına nəsihət etmiş olar. Və kimlər onu etməzsə və yaxud o sizə biraz sonra söyləyəcəyim şeylərin birini etməzsə və yaxud ikisini etməzsə və yaxud bəzilərini edib, bəzilərini etməzsə, deməli, o qədər Allahın kitabına olan nəsihətini itirmiş olar və yaxud o qədər Allahın kitabına olan nəsihətdə xələl gətirmiş olar. Deməli, möhtərəm qardaşlar, hamımız biraz sonra sizlərə deyəcəyim o nəsihətin rukunlarına diqqət yetirməmiz lazımdır ki, onların hamısını tətbiq eləyək və bununla da Allahın kitabına nəsihət etmiş olaq və Peyğəmbər sallallahu aleyhi və səlləmin bizə etdiyi bu tövsiyəni yerinə yetirmiş olaq və Peyğəmbər sallallahu aleyhi və səlləmin bizləri yönəltdiyi bu yolla gözəl şəkildə istiqamətlənmiş olaq. Birinci növbədə, möhtərəm qardaşlar, Allahın kitabına nəsihət etməyin birinci növbədə təməli budur ki, hər bir müsəlman iman etməlidir ki, Allah nazil etdiyi bu Qur'an-ı Kerim Allah-u Teala'nın danışdığı kəlamlardan ibarətdir. Bu, Allah-u Teala'nın danışdığı kəlamlardan, sözlərdən və cümlələrdən ibarətdir. Allah-u Teala Qur'an-ı Kerimdə olan bu ayətlərin hamısını həriflə və sözlə özünə yaraşar şəkildə danışmışdır. Və bu, Allah-u Teala'nın öz kəlamıdır. Onu Cəbrail aleyhissalama demişdir və Cəbrail aleyhissalam da onu gətirib Peyğəmbər sallallahu aleyhi və səlləmin qəlbinə yerləşdirmişdir. Peyğəmbər sallallahu aleyhi və səlləmin qəlbinə nazil etmişdir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm o Qur'anı insanlara Allah nazil etdiyi şəkildə çatdırsın deyə. İlk növbədə Allahın kitabına nəsihət etməyin ilk növbədə ilk fəqrəsi, ilk rükunu, ilk şərti budur, möhtərəm qardaşlar. Ona görə diqqət yetirin. Müsəlmanların arasında bir çox firqələr var ki, möhtərəm qardaşlar, bu ilk şərtdə, bu ilk təməldə və yaxud ilk təməlin içində olan inanması məsələlərdə xələl edirlər. İmanlarında xələl var. Daha doğrusu, bunu Allah istəyən kimi yerinə yetirmirlər. Ona görə, möhtərəm qardaşlar, burada üç dənə məsələ var. Birincisi odur ki, etiqad etməmiz ki, bu Allahın kəlamıdır, Allah-u Teala onu həriflə və sözlə danışmışdır. Özünə, öz calalına, öz zatına yaraşan şəkildə. Allah-u Teala'nın danışmağı, möhtərəm qardaşlar, məxluqatın danışıqlarına bənzəməz. Demirəm tək insanların, məxluqatların, çünki mələklər öz yaradılış formalarına uyğun danışıqları var. Cinlərin öz zatlarına və yaradılış formalarına, yaradılış şəkillərinə uyğun danışmaqları var. İnsanlar da özlərinin zatına uyğun insanların da danışmaq və anlayış üslubları var. Eləcə də, möhtərəm qardaşlar, heyvanların, deməli, məxluqatların arasında anlamaq və anlatmaq danışıq üslubları fərqlidirsə, əgər bu fərq məxluqların arasında varsa, hansı ki, bunların danışıq forması başqasına bənzəmirsə, yaradılmışların arasında bu fərq varsa, onda o zaman mümkün deyil ki, biz yaradanın danışığı ilə bu yaradılmışların danışıqlarını müqayisə edək və onları bir-birlərinə oxşadaq. Bu mümkün deyil, möhtərəm qardaşlar. Bu mümkün deyil. Allahın yaratdığı ən kiçik məxluqatlardan biri də qarışqadır, möhtərəm qardaşlar. Heç kəs deyə bilməz ki, qarışqa nə görmür, nə də anlata bilmir başqa bir qarışqanı. Xeyr. Əksinə, biz onu bildiyimiz kimi Süleyman aleyhissələmin möcüzələrindən biri bu idi ki, başqa məxluqatlarla danışa bilirdi. Bütün həşəratlarla, heyvanlarla danışa bilirdi. Bütün cinlərlə danışa bilirdi. Və hərəsinin öz lüğətində, möhtərəm qardaşlar. Qarışqaların qarışqa lüğətində, çibinlərin çibin lüğətində, ilanların ilan lüğətində və s. kimi.
Və bunların hamısının lüğəti müxtəlif-müxtəlifdir. Ona görə bugün kirpini möhtərəm qardaşlar gətirib ilanın qabağına qoysan, onlar anlaşa bilməzlər. Çünki hərəsinin öz cinsinin özünə uyğun danışıqları var. Suda balıqların başqa növ danışıqları var, yəni bir-birlərinə anlatma qabiliyyətləri var. Eləcə də sürünən heyvanların, dörd ayaqda yerinən heyvanların, iki ayaqda və havada qanatla uçanların. Deməli, məxluqatların möhtərəm qardaşları hamısının özünə məxsus, öz zatına məxsus, öz yaradılışına uyğun danışıq və anlatmaq nələri var, xüsusiyyətləri və özəllikləri var. Deməli, əziz qardaşlarım, birinci nöqtədə buna fikir vermək lazımdır ki, Allah-u Teala bunu Quran-ı Kərimi nazil etdiyi bu kitabı həriflə və sözlə danışmışdır. Həriflə və sözlə. Və Allah-u Teala'nın bu danışığı Allahın zatına uyğundur. Heç kəs deyə bilməz ki, Allah-u Teala danışmaq üçün, yəni ki, bizim səsimiz kim səsə ehtiyacı var, bizim dodağımız kim dodağa ehtiyacı var, bizim dilimiz kim dilə ehtiyacı var və yaxud ağzımız kim ağza ehtiyacı var. Xeyr, möhtərəm qardaşlar. Hətta bəzi məxluqatlar var ki, heç ağzı dili olmadan da danışa bilir. Heç ağzı dili olmadan da danışa bilir. Bu o deməkdir ki, Allah danışır deyəndə biz insanı hər hansı bir danışan bir insan növünə və yaxud bir bəşəriyyət cinsinə bənzədək. Bu o deməkdir, möhtərəm qardaşlar. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, nəfsim əlində olan Allaha and olsun ki, mən Məkkədə daş tanıyıram, daş. Hər yandan keçəndə deyirəm, ha, deyir ki, Əs-səlamu aleykə ya Muhammed. Hər yandan keçəndə deyirəm, ha, salam verirdi. Möhtərəm qardaşlar, o daşın heç kəs gedib demir ki, bu daşın ağzı budur, bu daşın burnu budur. Və yaxud da Peyğəmbər sallallahu əleyhi və səlləm gedib vəsf eləmədi ki, bu daş bu ağızla, bu dillə danışır. Xeyr. Deməli, əziz qardaşlar, hər şey öz zatına uyğun danışır. Və eləcə də Peyğəmbər sallallahu əleyhi və səlləm Mədinəyə hicrət etdikdən sonra minbərini dəyişdikdə köhnə minbərinin inildəməsi və ağlaması Ənəs ibn Məlik deyir, bütün sahabələr eşitdi. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir, minbərini dəyişəndə elə bil ki, köhnə minbərindən enir, sahabələr düzəldən təzə minbərə minir. Və xütbə əsnasında köhnə minbərdən möhtərəm qardaşlar, uşağın iniltisi kimi inilti səs gəlir. Peyğəmbər sallallahu əleyhi və səlləm yeni minbərdən düşür və gedir köhnə minbərə əlini çəkir və deyir ki, sakin ol, sakin ol. Sahabələrdən möhtərəm qardaşlar, bunu məsciddə olan hamımının şahidi olur. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, and olsun ki, əgər mən onu sakitləşdirməsəydim, qiyamət gününə kimi o inildəyəcəkdi. Deməli, əziz qardaşlarım, o inilti çıxan o kökdən, o xurma ağacının kökündən heç vaxt kimsə deyə bilməz ki, o ağzı ilə və yaxud burnu ilə inildəyirdi. Əziz qardaşlarım, bu məsələ Əhlüsünnə vəl Cəmaənin etiqadında bu məsələdə heç bir problem yoxdur. Əhlüsünnə vəl Cəmaə Peyğəmbər sallallahu əleyhi və səlləmin dövründən ta bugünkü günə kimi bu məsələdə ixtilaf eləməyiblər. Nə heç bir sahabə bunu öz aralarında tartışmayıblar ki, görəsən bu səs nədir, yoxsa bu məcazi mənadadır. Allah Taala danışdı deyəndə Allah Taala iradəsi nəzərdə tutulur. Allah Taala danışdı deyəndə o sözü başqa bir məxluqatda yaratdı deyə nəzərdə tutulur. Bu tartışmaların heç biri sahabələrin arasında olmayıb, möhtərəm qardaşlar. Təbii ki, onlar idi xalis ərəblər. Onlar idi ilk dəfə vəhiyi ən qəşəng şəkildə başa düşənlər və vəhiydə əsas muradı, hədəfi başa düşənlər onlar idi. Və bunda onlar ixtilaf eləmədilər, möhtərəm qardaşlar. Nəhayət ki, İslam yeryüzünün yayıldıqda məşriqi və məğribə, şimala və cənuba hər tərəfə, hər millətdən İslama insanlar girdikdə və bəzi fəlsəfə kitablarını, Yunan və başqa dillərdə yazılmış fəlsəfə kitablarını İslam dilinə tərcümə, yəni ərəb dilinə və yaxud müsəlmanların danışdıqları dillərə tərcümə olunanda ondan sonra bu fitnələr ortaya çıxdı, möhtərəm qardaşlar ki, söz deyəndə nə nəzərdə tutulur? Söz deyəndə hərif lazımdır, hərif deyəndə kəlam lazımdır, kəlam deyəndə cümlə lazımdır, cümlənin danışmaq üçün ağız lazımdır, ağız üçün dil lazımdır. Bu fəlsəfələrin hamısı, möhtərəm qardaşlar, sonradan ortaya gəldi. Və sonra bu zaman içində İslam adı ilə yazılan kitabların içində daxil olundu və bu bir çox insanların əqidəsində xələlin olmasına gətirib çıxartdı, möhtərəm qardaşlar. Ona görə nə gözəldir ki, müsəlman sələflərin dayandığı nöqtədə dayana. Bir müsəlman sahabələrin aşmadığı bir divara dırmaşmıyor. Sahabələrin ayaq qoymadığı bir yerə gedib ayaq qoymuyor. Bu, möhtərəm qardaşlar, müsəlmanların etiqadı belə idi. Birinci dövrdə, birinci əsrdə Peyğəmbər sallallahu əleyhi və səlləm ətrafında yaşayan insanlar şəriəti bu cür başa düşürlərdi. Bu, möhtərəm qardaşlar, ilk, yəni ki, Quran-ı Kərimin Allahın kəlamı olmasına imam məsələsinin ilk fəqərəsi idi.
İkinci fəqərəsi odur ki, möhtərəm qardaşlar, bu Allahın kəlamı idi, Allah onu Cəbrail vasitəsilə endirdi. Bu, bəzi bidət əhlinin dediyi kimi deyil ki, onu Allah-u Teala Cəbrailin özündə yarattı deyə o vəhiyi. Və yaxud da Cəbrailin içində onu yarattı deyə. Xeyr, onu Allah-u Teala deyir, möhtərəm qardaşlar, və Cəbrail aleyhisselam da eşidir. Və onu eşitdiyi kimi gətirib Peyğəmbər sallallahu aleyhi və sələmin qəlbinə nazil eləyir. Dilinə deyil, möhtərəm qardaşlar. Onun qəlbinə nazil eləyir. Əhl-i sünnə bunu belə deyil. Demirlər ki, onu gətirib Peyğəmbər sallallahu aleyhi və sələmin deyil, Peyğəmbər də onu əzbərləyir və sonra onu oxuyur. Xeyr. Əhl-i sünnə və cəmaə deyil ki, onu Peyğəmbər sallallahu aleyhi və sələmin qəlbinə nazil eləyir. Ona görə Qurani Kərim nazil olan vaxtları, əziz qardaşlarım, Peyğəmbər sallallahu aleyhi və sələm unutmağından qorxurdu. Qorxurdu ki, unudar Qurani Kərimi və ayət nazil olan vaxtı onu tez-tez təkrarlamaya çalışırdı. Allah təala ayət nazil edir ki, sən onu təkrarlamaq üçün dilini tərpətmə, qorxma yəni. Biz onu sənin qəlbinə nazil edirik. Linusəbbitə bihi fuədək. Biz onu sənin qəlbinə nazil edirik, o sənin qəlbində sabit qalacaqdır. Sən onu unutmayacaqsan. Yəni, Allah onu Peyğəmbərin qəlbində saxlayacaqdır. Amma bəzi anlarda, möhtərəm qardaşlar, Peyğəmbər salsan namaz əsnasında unutması isə bu bizə şəriət olsun deyə olmuşdur. O da Allah tərəfindən olur. Yəni, biz əgər Peyğəmbər salsanla unutmasaydı, necə bilərdik ki, unudan insan namazda necə etməlidir? Deməli, bəzən Peyğəmbər sallallahu əleyhi və səlləmə hadisələr baş verirdi ki, Peyğəmbərdən sonra gələn ümməti üçün o şəriət olsun. Yəni, bilsinlər ki, belə halı olan insanlar necə etməlidir deyə. Deməli, əziz qardaşlarım, burada işarə var ki, Allah-u Teala göydədir. Allah-u Teala ərşin üzərindədir. Necə ki, Quran-ı Kərimdə onu açıq-aşkar, konkret şəkildə 7 ayədə Allah onu bütün insanların başa düşəcək şəkildə nazil etmişdir və onu bəyan etmişdir. Ki Allah təala bunu endirir, nazil edir Cəbrail əleyhissalamın vasitəsilə Peyğəmbər sallallahu aleyhi və səlləmin qəlbinə bütün insanlara şəriət olsun deyə. Bu da üçüncü hissədir, möhtərəm qardaşlar. Bu dediyim ilk qaydada üçüncü hissədir. Yəni, bir insanın inanması, yəni Quran-ı Kərimə nəsiyyətimizin ilk şərti, bir insanın inanması ki, bu Allah-u Teala'nın kəlamıdır, Allah onu həqiqi mənada danışmışdır və onu Cəbrail vasitəsilə Peyğəmbər sallallahu aleyhi ve sellem qəlbinə endirmişdir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem onu insanlara şəriət olaraq atıbsın. Deməli, bu cümlədə möhtərəm qardaşlar, mühim bir məsələ var ki, bugünkü gündə nəyə görə bəzi firqələr Quran-ı Kərimə iftira eləyirlər? Nəyə görə bugünkü gündə bəzi firqələr Peyğəmbər sallallahu aleyhi ve sellemə iftira eləyirlər? Nəyə görə bugünkü gündə bəzi firqələr Peyğəmbər sallallahu aleyhi ve sellemin sahabələrinə və onlardan sonra gələn tabiinlərə iftira eləyirlər? Ola bilsin ki, bir adam qalxa deyə ki, harda gəlib ki, onlar iftira eləyirlər? Bəli, möhtərəm qardaşlar, onların kitablarında gəlmişdir bu iftiralar. Onlar ki, deyirlər ki, Allah-u Teala həqiqi mənada danışmır, bu, onu göstərir ki, Allah-u Teala'nın kitabına iftira eləyirlər. Çünki Allah Quran-ı Kərimdə özünün danışdığını deyir. Allah-u Teala deyir, biz dedik, biz nazil etdik və s. kimi. Və Peyğəmbər s.ə.və iftira eləyir. Çünki əgər bu, bu mənada olmasaydı, Peyğəmbər s.ə.və onların başa düşdüyü şəkildə deyərdi. Deyərdi ki, ey cəmat, Allah-u Teala dedi deyəndə başqa şey nəzərdə tutulur, iradə nəzərdə tutulur, yaratmaq nəzərdə tutulur və s. kimi. Sahabələrə iftiradır, möhtərəm qardaşlar, ona görə ki, onlar ittiham olunur ki, güya ki, onlar doğru şəkildə başa düşməyiblər və yaxud bu, onlar başa düşdüklərini özlərindən sonrakilərə çatdırmayıblar. Yəni, bu bidət əhli gətirib ortaya çıxardır haqqı, amma Peyğəmbər və onun sahabələri bu şeyləri ya bilməyiblər, ya da bilib insanlardan gizlətiblər. Bu, ona görə, əziz qardaşlarım, bayaq dediyimiz kimi, İslam dini yayılandan sonra yer üzünə, hər millətdən, hər tayfadan, hər qəbilədən, hər rəngdən İslam dininə dəstə-dəstə insanlar girdikdən sonra onların içində bu İslamı, İslamın divarlarını yıxmaq üçün girənlər də var idi. İslam dinini silmək üçün, İslam dininə, İslam dinindən olmayan şeylər salmaq üçün girən insanlar da var idi. Onlar, möhtərəm qardaşlar,
batilin üzərində görün necə də zəhmət çəkirlərdi ki, insanların arasında batillər çoxalsın deyə ömürlərini fəda elirlərdi bu yolda möhtərəm qardaşlar. İblisə qardaş olsunlar deyə, şeytənə qardaş olsun deyə, olsunlar deyə, Allahın dini ilə müharibə etsinlər deyə ömürlərini fəna eləyərlərdi. Amma təəssüflər olsun ki, möhtərəm qardaşlar, bugün bəzi insanlar haqqı çatdırmağa ömürlərini fəna etmək istəmirlər. Deməli, sözün əslinə qayıdıram, əziz qardaşlarım. O başa düşülür ki, kim desə ki, Allah Taala həqiqi şəkildə, özünə yaraşar şəkildə danışmır, o insan bu məsələdə xata etmiş olur. Və o insan həqiqi şəkildə Allahın kitabına nəsihət etmiş hesab olunmur. Nəsihət etməmiş hesab olunur. Və kim desə ki, Cəbrail aleyhisselam onu Allahdan eşitməyib, onların hamısı möhtərəm qardaşlar, Allahın kitabına iftira etmiş insanlar hesab olunur. Və Allah Taala'nın kitabına həqiqi mənada nəsihət etmiş insanlardan hesab olmurlar. Möhtərəm qardaşlar, siz bilirsiniz ki, tabiinlərin dövründən sonra ortaya fitnə çıxır, o da Qurana məxluq demək fitnəsi. Ki, Quran məxluqdur, yoxsa Quran məxluq deyil. Təbii ki, əhlüsünnə vəl cəma'a bu məsələdə ixtilaf eləmir, möhtərəm qardaşlar. Sahabələrin dövründən ta bu dövrə kimi ki, Allahın nazil etdiyi bu kitab məxluq deyil. Çünki əgər bu kitaba məxluq deyilsə, onda Allah-u Teala'nın sifətlərinə, məxluq sifəti elə bil ki, yaratdığı şeylərə bənzətmiş hesab olunur. Və yaxud da Allah-u Teala'nın yaratdığı bir şeylərə bənzətmiş hesab olunur. Çünki, əziz qardaşlarım, Allah-u Teala olan inancımızın təməllərindən biri də odur ki, Allah-u Teala adlarında və sifətlərində təkdir. Heç bir yaratdığı məxluqata bənzəməz. Deməli, əgər bir insan Quran-ı Kərimə məxluq deyilsə, onda elə bil ki, Allah-u Teala'nın hər hansı bir sifətini, məxluqların sifətinə bənzətmiş hesab olunur. Ona görə əhlüsünnə vəl cəma'a Allah-u Teala'nın sabit ispat etdiyi Quran-ı Kərimdə bütün sifətlərini Allah-u Teala'nın ispat edir əhlüsünnə. Heç bir sifəti başqa mənaya yozmurlar, möhtərəm qardaşlar. Heç bir sifəti başqa batil bir mənaya yozmurlar, möhtərəm qardaşlar. Necə nazil olubsa, o şəkildə ona iman edirlər, keyfiyyətinin mənasına varmadan, keyfiyyətini soruşmadan, keyfiyyətini inkar etmirlər, möhtərəm qardaşlar. Allah'tan sifətlərinin keyfiyyəti var, amma o keyfiyyəti tək Allah ala bilir. Amma o keyfiyyəti soruşmaq, bu əhlüsünnə vəl cəmaanın metodu deyil. Çünki insan bunu dərk eləməsi, möhtərəm qardaşlar, qeyri-mümkündür. Deməli, bu Quran Allahın nazil etdiyi kitaba olan nəsiyyətimizin ilk fəqərəsi ilə, ilk şərti ilə, ilk təməli ilə bağlı olan məsələ idi. İkinci möhtərəm qardaşlar, Quran-ı Kərimə və yaxud Allahın nazil etdiyi kitaba olan nəsiyyətimizdən Allahın nazil etdiyi bu kitabı müdafiə etməliyim, möhtərəm qardaşlar. Hər bir müsəlman Allaha ahirət gününə inanıram deyən Allahın kitabını bir şəriət kitabı olaraq endirməyinə inanan bir insan, Peyğəmbər sallallahu aleyhi ve sellemə şək şübhə etmədən inanan bütün müsəlmanlara vacibdir ki, Allahın nazil etdiyi bu kitabı müdafiə etsinlər. Bu kitabı hətta öz canlarından belə əziz tutsunlar və imkan verməsinlər ki, kimsə bu kitaba, bu kitabdan olmayan bir şeyi daxil etsin. Və bacardığı şəkildə Allahın kitabını müdafiə etməlidir. Bu nə ilə olur, möhtərəm qardaşlar? Bu, Allahın kitabını başqa batil mənalara yozan insanlara rədd etməklə olur. Allahın kitabına iftira edənlərə rədd etməklə olur. Allahın kitablarında şübhə qaldırmağa çalışanlara rədd etməklə olur. Allahın kitabına hər hansı bir əziyyəti toxundurmaq istəyənlərə rədd etməklə olur. Bütün müsəlmanlara vacibdir, möhtərəm qardaşlar, bacardığı şəkildə. Bacardığı şəkildə, əziz qardaşlarım. Çünki bunu etməsək, onda o zaman biz Allahın kitabına nəsihət etmiş olmazıq. Və buradan eyni zamanda başa düşülür ki, batil firqələr bəyan olunmalıdır. Batil firqələr Allahın kitabına istərsən Allahın sifətlərini, Quran-ı Kərimdə gələn sifətlərini başqa mənalara yozan firqələr olsun, istərsən Allahın kitabında olan bəzi əhkamları inkar edən firqələr olsun və yaxud Allahın şəriəti kitabında olan bəzi əhkamların bugünkü 21-ci əsrə müvafiq olmadığını deyən insanlar olsun, nə olursa olsun, qısacası möhtərəm qardaşlarım, Allahın kitabına yaraşmayan
hər hansı bir şeyi Allahın kitabına yapışdırmaq istəyən, toxundurmaq istəyən kim olursa olsun onların hamısına rədd etmək lazımdır. Və bu, bütün müsəlmanlara hamısına vacibdir. Və hər kəs əlindən gəldiyi qədər. Deməli, əgər bunu bir insan etməsə, onda o zaman o Allahın kitabına nəsihət etmiş olmaz. Üçüncü möhtərəm qardaşlar, Allahın kitabına nəsihət etməyimizin üçüncü anlayışı və yaxud üçüncü dayağı iman etməmiz ki, Qur'an-ı Kerimdə gələn bütün əhkamlar, bütün hökmlər, bütün qanunlar yer üzündə olan bütün qanunlardan və əhkamlardan daha xeyirlidir. Əgər bir insan bunu etiqad etməsə, onda o adam Allahın kitabına nəsihət etmiş sayılmır. Əgər kimsə desə ki, hər hansı bir bəşəriyyətin qoyduğu qanun, dustur, konstitusiya, Allah Tanrının kitabında olan qanunlardan və şəriyyətlərdən daha üstündür və yaxud da onun mislindədir və yaxud da ondan daha xeyirlidir, onda o insan Allahın kitabına nəsihət etməmiş olur, möhtərəm qardaşlar. Ona görə hər bir Allah'a inanıram deyən insan bunu etiqad etməlidir ki, Allahın kitabında gələn əhkamlar və qanunlar yer üzündə olan qanunların ən xeyirlisi və ən əfsəli və ən münasib olanıdır. Və həmçinin, əziz qardaşlarım, Qur'an-ı Kerimə olan nəsiyyətimizin dayaqlarından və anlayışından və təməllərindən Qur'an-ı Kerimdə olan bütün xəbərləri şək şübhə etmədən təsdiqləməmiz. Qur'an-ı Kerimdə olan xəbərləri, Qur'an-ı Kerimdə zikr olunan xəbərlər, zikr olunan hökmlər, zikr olunan məsələlər nələr varsa, şək şübhə etmədən onların hamısını qəbul etməmiz lazımdır. Kim şək getsə, onu qəbul etməkdə və yaxud da tərəddüd etsə, onda o zaman o insan Allahın kitabına nəsihət etmiş olmaz. Nə deməkdir, möhtərəm qardaşlar? Qur'an-ı Kerimdə bir çox xəbərlər var. Qur'an-ı Kerimdə, əziz qardaşlarım, bir çox xəbərlər var. Bu xəbərlər bağlıdır keçmiş ümmətlərin əhvalatı ilə, Adəm aleyhissalamdan tutmuş, ta İsa aleyhissalamın dövrünə kimi. O peyğəmbərlərin dövründə olan bəzi xəbərlərdən, bəzi hadisələrdən, bəzi oradakı durumlardan Allah-u Teala bizlərə Qur'an-ı Kerimdə xəbər verir. Kim bu xəbərlərin birində şək eləyərsə, tərəddüd eləyərsə, onda o zaman o Allahın kitabına həqiqi şəkildə inanmamış hesab olunur. Onda o zaman o Allahın kitabına həqiqi şəkildə nəsihət etməmiş hesab olunur. Ona görə əziz qardaşlarım, buna diqqət etmək lazımdır. Və həmçinin xəbər məsələsinə gəldikdə möhtərəm qardaşlar, axirətlə ilgili ölüb getdikdən sonra, öldükdən sonra qovuşacağımız axirət aləmi ilə ilgili verilən xəbərlərə də iman etməmiz lazımdır. Mütləq və mütləq istərsən bərzax aləmi olsun, hansı ki o dünya ilə axirət həyatının arasındadır. Yəni bir insan öldükdən sonra birbaşına cənnətə getmir, nə cəhənnəmə, o insan axirət gününə qədər bərzax aləmində qalır. İstərsən bərzax aləmi ilə ilgili olan xəbərlər olsun, istərsən məhşər meydanı ilə ilgili xəbərlər olsun, istərsən cənnətlə, istərsən cəhənnəmlə, deməli qeybi məsələlərdən nə xəbərlər varsa, ona da inanmamız vacibdir, möhtərəm qardaşlar. Kim onların birində şək şübhə eləyərsə, Qur'an-ı Kerimdə zikr olunan xəbərlərin birində şək şübhə eləyərsə və yaxud onun qəbulunda tərəddüd eləyərsə və yaxud onu qəti şəkildə inanmazsa, onda o zaman adam Qur'ana inanmamış hesab olunur. Yəni, Qur'an-ı Kerimə həqiqi şəkildə nəsihət etmiş hesab olmur. Bu məsələ, əziz qardaşlarım, diqqət etirməmiz lazımdır. Və həmçinin Qur'an-ı Kerimə və yaxud Allahın nazil etdiyi kitaba nəsihətimizin təməllərindən Qur'an-ı Kerimdə gələn bütün əmrlərə təslim olmamız lazımdır. Bütün əmrlərə, Qur'an-ı Kerimdə gələn bütün əmrlərə hamısına təslim olmamız və qəbul etməmiz lazımdır. Əgər kim qəbul etməsə və yaxud kimsə Qur'an-ı Kerimdə gələn əmrlərə təslim olmasa
və yaxud da Qur'an-ı Kerimdə gələn əmrlərə təslim olmaqda, qəbul etməkdə şək eləyərsə və yaxud tərəddüd eləyərsə, onda o zaman o insan həqiqi şəkildə Qur'an-ı Kerimə nəsihət etmiş hesab olunmaz. O insan Qur'an-ı Kerimə və yaxud Allahın nazil etdiyi kitaba nəsihət etmiş hesab olunmaz. Mütləq, əziz qardaşlarım, əgər Allah da əmr eləyirsə ki, ey insanlar bunu edin və yaxud da ey iman gətirənlər bunu edin, onda o zaman o əmrlərə diqqət yetirməmiz lazımdır. Əgər onları bir əmir kimi qəbul edib təslim olmasaq, onda o zaman Allahın kitabına nəsihət etmiş hesab olmazıq. Və həmçinin, əziz qardaşlarım, Allahın kitabına olan nəsihətin təməllərindən Qur'an-ı Kerimdə gələn, Allahın kitabında gələn bütün qadağanlardan çəkinməmiz lazımdır. Bütün qadağanlardan çəkinməmiz lazımdır. Allah Teala Qur'an-ı Kerimdə nəyi qadağan eləyirsə, əgər biz ondan çəkinməsək, onda o zaman Allahın kitabına nəsihət etmiş hesab olmazıq. Və yaxud da Allahın kitabına lazımı şəkildə iman etmiş olmazıq. Və Allahın kitabına olan imanımızda xələl olmuş olar. Diqqət yetirin, əziz qardaşlarım. Bunlar hamısı əqidə məsələlərdir. Bunların hamısı səhlənkar olması məsələlərdən deyil. Və yaxud ixtilaf var deyil. Yəni ki, biraz daha səhlənkar şəkildə yanaşılan məsələlərdən deyil. Bunların hamısı inanc məsələsidir, əziz qardaşlarım. Bunların hamısı müəminlərin inanc məsələsidir. Buna diqqət yetirin. Xüsusən də Allahın nazil etdiyi bu şəriət kitabına. Deməli, Qur'an-ı Kerimdə qadağan olunan nə varsa, onu gərək biləsən. Gərək biləsən ki, hətta onu etməyəsən. Bu, səndən tələb edir ki, Allahın kitabına diqqət yetirəsən. Allahın kitabına bir nağıl kitabları kimi, bir jurnal qazet kimi yanaşmayasan. Allahın kitabına aləmlərin Rəbbi nazil edən bir kitab kimi yanaşmalısan. Hansı ki, Allah Teala Qur'an-ı Kerimdə deyir ki, əgər biz bu Qur'anı dağlara nazil etsəydik, bu Qur'anın ağırlığından və heybətindən dağlar parça-parça olardı, yun kimi didilərdi və yaxud da kül şəkilində dönərdi. Lakin Allah Teala bunu insanlara nazil edib. Ona görə Allahın kitabının əzəmətini bilməmiz lazımdır, möhtərəm qardaşlar. Qur'an-ı Kerimdə nə qadağan varsa onu öyrənməmiz, bilməmiz lazımdır. Bir nağıl kimi, bir hekayə kimi, bir başqa əfsanə kimi üstdən oxuyub keçməməliyik. Hər ayətində durub, möhtərəm qardaşlar, düşünməmiz lazımdır. Bu bizim ruhumuzun dərmanı və ilacıdır. Qur'an-ı Kerimdə Allah Teala qadağan edir ki, Allaha ortaq qoşmayın. Allah Teala şirki qadağan edir, əziz qardaşlarım. Qur'an-ı Kerimdə Allah Teala ondan qeyrisinə ibadətin hər hansı bir növünü sərf etməyi qadağan edir, möhtərəm qardaşlarım. Peyğəmbər sallallahu əleyhi və səlləmə qarşı çıxmağı Allah Teala qadağan edir. Allahın kitabına qarşı çıxmağı Allah Teala qadağan edir. Şəriətlə oyun oynamamağı, Allah qoyduğu hədləri aşmamağı Allah Teala qadağan edir. Allah Teala Qur'an-ı Kerimdə bir çox şeyləri adını çəkir və onların haram olduğunu deyir. Ona görə əziz qardaşlarım, gərək buna bir Allahın kitabı kimi yanaşaq. İçindəki əmrləri və qadağanları bilək ki, hətta onları yerinə yetirək ki, Allahın kitabına nəsihət etmişlərdən hesab olaq. Allahın kitabına Allah istədiyi şəkildə iman etmişlərdən hesab olaq. Əgər bunu etməziksə, onda o zaman özümüzə zülm etmiş olarıq. Həmçinin möhtərəm qardaşlarım, Allahın kitabına olan nəsihətimizin təməllərindən, Qur'an-ı Kerimdə gələn möizələrdən ibrət almamız lazımdır. Bu da Allahın kitabına olan nəsihətimizin əlamətlərindəndir, möhtərəm qardaşlar. Qur'an-ı Kerimin içində gələn tövsiyələrdən, öyüdlərdən ibrət almamız lazımdır. Allah Teala bəzən, əziz qardaşlarım, keçmiş ümmətlərdən bəzilərini nəyə görə həlak etdiyini Qur'an-ı Kerimdə xatırladı. Qur'an-ı Kerimdə Allah Teala zikr eləyir ki, filan qovumu biz ona görə həlak etdik ki, çünki onlar bu şeylə, bu əməllərlə məşğul idi. Onu oxuduqda, möhtərəm qardaşlar, orada dayanmamız lazımdır. O qovumu həlak edici səbəblərə baxıb ondan ibrət almamız lazımdır. Deməli, hər hansı bir pis əmələ görə Allah bir qovumu həlak edibsə, sən də ondan ehtiyatda olmalısan ki, onu etməyəsən ki, sən də həlakların içinə girərsən. Allah Teala səni də həlak edir. Ola bilər, yəni Allah Teala sənə görə bütün ümməti həlak etməyəcək. Amma o ümməti o günaha görə həlak etdiyi kimi və sən də o günahla ibtila olunduğuna görə səni də onları həlak etdiyi kimi Allah da həlak edə bilər. Ona görə, əziz qardaşlarım,
Qur'an-ı Kerimdə gələn bəzi öyütlərdən, Qur'an-ı Kerimdə gələn öyütlərdən möhtərəm qardaşlarımız mütləq ibrət almamız lazımdır. Əgər ibrət almasaq, onda özümüzdən sonra gələnlərə bizim özümüz ibrət olacaq. Ona görə ağıldandır insan keçmişlərdən ibrət ala, özünü gələcəklərə ibrət eləməyə. Həmçinin əziz qardaşlarım, Qur'an-ı Kerimə olan nəsiyyətin təməllərindən Qur'an-ı Kerimin içində olan elmi yaymamız. Əgər bir insan Qur'an-ı Kerimin içindəki elmi başqalarına bildiyi şəkildə çatdırmazsa və yaxud çatdırması üçün çalışmazsa və yaxud bu yolda zəhmət çəkməyə hazır olmazsa, onda o insan, əziz qardaşlarım, Allahın kitabına nəsihət edən kimi hesab olmaz. Allahın kitabına nəsihət edənlərdən sayılmaz. Mütləq və mütləq hamımıza ilk növbədə Allahın kitabının dəyərini bilməmiz lazımdır. Sonra Allahın kitabının içində olan mənaları bacardığımız şəkildə öyrənməmiz lazımdır və sonra onu əməl etməmiz lazımdır və sonra da onu, əziz qardaşlarım, paxıllıq etmədən, həsəd etmədən, yorulmadan və səhlənkarlıq etmədən başqalarına çatdırmamız lazımdır. Bu da Allahın kitabının üzərimizdə olan haqlarındandır və bu da Allahın kitabına olan nəsiyyətimizin əlamətlərindəndir, əziz qardaşlarım. Və həmçinin, möhtərəm müsəlmanlar, Allahın kitabına olan nəsiyyətimizin və yaxud da olan nəsiyyətin təməllərindən etiqad etməmiz ki, Allahın nazil etdiyi bu kitab son kitab. Allah Taala bu kitabdan sonra başqa bir kitab insanlara şəriət olsun deyə nazil etməyəcək. Necə ki, göndərdiyi peyğəmbər də son peyğəmbərdir. Necə ki, göndərdiyi peyğəmbər də son peyğəmbərdir. Və o peyğəmbərlə bu kitabını Allah Taala tamamlamışdır. Allah Taala Qur'an-ı Kerimdə buyurur, möhtərəm qardaşlar: "Qul ya eyyuhan nasu inni rasulullahi ileykum cemian." Əl-Ərəf surasının 158-ci ayəsi. De ey Muhammed, ey insanlar, mən sizin hamınıza peyğəmbər olaraq göndərildim. Hamınıza, bütün insanlara. Keçmiş dövrdə, əziz qardaşlarım, peyğəmbərlər bir qovma gələrdi. Hər peyğəmbər öz qovmuna gələrdi və o birisi qovum bu peyğəmbərdən məsul olmazdı. Yəni, başqa bir qovma vacib olmazdı ki, bu peyğəmbərə iman gətirsin. Və ona nazil olan kitab da o qovumla ilgili olardı, onların təbiyyətinə və fitrətinə uyğun olardı. Amma Qur'an-ı Kerim elə deyil, möhtərəm qardaşlar. Qur'an-ı Kerim bütün insanlara nazil olub, bütün insanlara aiddir. Ona görə Qur'an-ı Kerimin içində olan əhkamların hamısı hamıya uyğundur, möhtərəm qardaşlar. Kimsə etiraz edə bilməz ki, bu filan qəbiləyə uyğundur, filan qəbiləyə uyğun deyil. Amma Qur'an-ı Kerimdən öncə nazil olan kitablarında bunların hamısı mümkün idi. Qur'an-ı Kerimdən əvvəl nazil olan kitablar, onlarda bu mümkün idi ki, orada enən şəriətin bəziləri o birisi qovma uyğun deyil deyə. Ona görə Allah Taala hansı qovma peyğəmbəri endirirsə, o qovma uyğun göndərirdi o kitabı. O, içindəki şəriət əhkamları o qovmun fitrətinə və adətinə, yəni yaradılışına uyğun idi. Amma Qur'an-ı Kerim elə deyil, əziz qardaşlarım. Bütün insanların, yəni növlərinə baxmayaraq, bütün insanların növlərinə aiddir. Heç fərq olmadan və qiyamət gününə qədər. Və bu, açıq-aşkar bəllidir ki, əziz qardaşlarım, bugün hər millətdən, hər tayfadan, hər ölkədən, hər qəbilədən və hər rəngdən Allaha inanan insanlar var. Bu kitaba inanan insanlar var. Həyatlarının hamısı o fərqlərə baxmayaraq bu kitabla düzənləyənlər var. Və heç birində də şək, şübhə və tərəddüd yoxdur. Bu onu göstərir ki, bu onu təsdiqləyir ki, möhtərəm qardaşlar, Allahın nazil etdiyi kitab bütün millətlərə aiddir, bütün tayfalara aiddir, hamıya aiddir. Və həmçinin Allah-u Teala möhtərəm qardaşlar, Səbə surəsinin 28-ci ayəsində buyurur: وَمَا أَرْسَلْنَاكَ إِلَّا كَافَةً لِلنَّاسِ. Biz səni bütün insanlara göndərdik. Biz səni bütün insanlara göndərdik. Yəni, sadəcə ərəblərə göndərmədik. Sadəcə Ərəbistan yarımadasına göndərmədik. Bütün yeryüzündə yaşayan insanlara aiddir. Yəni, sənə nazil olan bu kitab tək Ərəb tayfalarına yox, yeryüzündə yaşayan bütün insanlara aiddir. Son olaraq, şəriətləri tamamlayıcı olaraq nazil olan kitab
mütləq lazımdır ki, kamil bir kitab olsun. Mütləq lazımdır ki, şamil bir kitab olsun. Heç bir nöqsün olmasın. Çünki bu mümkün deyil, möhtərəm qardaşlar. Allah Taala bu dinləri, bu inancı, bu şəriəti, bu qanunu naqis bir dinlə tamamlasın. Xeyr, bu onu göstərir ki, Allah bu dini kamil şəkildə tamamlamışdır, heç bir nöqsan olmadan. Bu dinin ehtiyacı yoxdur ki, kimsə nəyisə gətirsin, əlavə etsin. Kimsə desin ki, bu İslam dinində çatışmır, bunu belə etmək lazımdır. Və yaxud da bunu etmək münasib deyil, bunu götürüb qırağa qoymaq lazımdır. Bunu etməsinə kimsə, İslam dinində kiminsə bunu etməsinə ehtiyacı yoxdur. Kamil və İslam dini şamildir. Allah təala bunu Əl-Məidə surəsinin 3-cü ayəsində izah edir. Əuzu billahi minəş-şeytanir-racim. Əl-yəvmə əkməltu ləkum dinəkum və ətməmtu aleykum ni'məti və radiytu ləkumul İsləmə dinə. Bugün biz sizə dininizi tamamladıq. Yəni sizə nazil etdiyimiz bu şəriət bugün tamamlandı. Möhtərəm qardaşlar, bu ayət Peyğəmbər sallallahu aleyhi və sələmə Vədə haccında Arafat günü nazil olur. Yəni Peyğəmbər sallallahu aleyhi və sələm Vədə haccından döndükdən sonra çox az müddət yaşayıb. Son enən ayətlərdən əziz qardaşlarım. Allah Taala deyir ki, sizə olan neməti tamamladıq və sizə din olaraq İslamı seçdim, deyir Allah Taala. Sizə din olaraq İslamı seçdim. Deməli, əziz qardaşlarım, bu onu göstərir ki, Allah Taala bu dinləri, inancları, şəriətini ən kamil olan kitabı ilə tamamlamışdır. Və həmçinin, möhtərəm qardaşlar, mümkün deyil ki, əgər bu kitab Allahın son nazil etdiyi kitabdırsa, bu kitabda nəsə xələl olsun. Bu kitabda nəsə düzgün olmayan bir məsələ olsun. Çünki bunun bu şəkildə olması qəbul olunan məsələ deyil. Bu onu göstərir ki, əziz qardaşlarım, bu din kamil və bu dində heç bir xələl yoxdur. Ona görə kim bu kitaba iftira eləyərsə ki, Qur'an-ı Kerim naqistir, Qur'an-ı Kerimin bir hissəsi itibdir sonradan və s. və s. kimi iftiralar, o insanlar həqiqi şəkildə Qur'an-ı Kerimə iman etmiş insanlar sayılmaz. O insanlar həqiqi şəkildə Allahın kitabına nəsiyyət etmiş sayılmaz. Çünki onlar Allahın etdiyi, nazil etdiyi ayəti rədd etmiş hesab olunurlar. Necə ki, sizə biraz sonra onun təfsilatını deyəcəm inşallah. Deməli, möhtərəm qardaşlar, həmçinin möhtərəm qardaşlar, mümkün deyil ki, Allahın son olaraq göndərdiyi bu kitab müəkkəti olsun. Xeyr, madəm ki, nə qədər ki, Allah-u Teala bu şəriəti möhtərəm qardaşlar son olaraq göndərib və bütün şəriətləri tamamlayıcı olaraq göndərib, bu mütləq davamlı olmalıdır. Deməli, bu şəriət, bu kitabın hökmü mütləq davamlı olmalıdır. Yəni ki, qiyamət gününə kimi bunun hökmü yer üzündə sürməlidir. Qiyamət gününə yaxın yer üzündə fitnə fəsad artanda, yer üzündə şər çoxalanda, yer üzündə Allahın dini unudulanda, Allah Taala möhtərəm qardaşlar öz kitabına qeyrətini göstərəcək. İnsanlar Allahın kitabına sayğı göstərməyəndə, Allah Taala öz qeyrətini göstərərək istəməyəcək ki, yer üzündə Allahın kitabına ihanət olunsun. Allahın kitabına hörmətsizlik olunsun. Yəni, hörmət edilməsin, hörmətsiz şəkildə yanaşılsın. Onda o zaman Allah Taala Qur'an-ı Kerimi möhtərəm qardaşlar həm kitablardan çəkəcək, həm də insanların qəlbindən. O gün yer üzündə ən şərli insanlar qalacaq. Allah Taala bütün möminləri yer üzündən götürdükdən sonra yer üzündə qalan o şərli insanların başına da Allah Taala qiyaməti gətirəcək. Allah Taala dilərim ki, əziz qardaşlarım bizlərə o qiyamət gününü göstərməsin. Nə də o günə kimi qalanlardan Allah Taala bizləri etməsin. Həmçinin əziz qardaşlarım, Qur'an-ı Kerimə olan nəsiyyətin təməllərindən etiqad etməmiz ki, Allahın nazil etdiyi bu kitab qiyamət gününə kimi qorunan bir kitab olacaq. Qiyamət gününə kimi heç bir kəsin bunu dəyişdirməyə bacarığı və cürəti olmayacaq. Allah bunu mühafaza edəcək, Allah bunu hifz edib qoruyacaq ta qiyamət gününə kimi Allah Qur'an-ı Kerimi qeybə çəkənə kimi. Bu, əziz qardaşlarım, möcüzələrin möcüzəsi hesab olunur. Möcüzələrin möcüzəsi desək, çox doğru demiş oluruq, möhtərəm qardaşlar.
Bu kitab mütləq, bu kitaba olan imanımızın şərtlərindəndir. Və yaxud da kitaba olan nəsiyyətimizin rükunlarındandır. Etiqad etməmiz ki, Allahın nazil etdiyi bu kitab qorunur. Allah bunu qorumağı öz öhdəsinə almışdır, möhtərəm qardaşlar. Allah bunu qorumağı öz boynuna almışdır, əziz qardaşlarım. Allah Teala El-Hicr surəsinin 9-cu ayəsində buyurur: "İnna nahnu nazzalna zikra və inna lehu lahafizun." Biz nazil etdik bu Qur'anı və biz də onu qoruyacağıq deyir Allah Teala. Ona görə əziz qardaşlarım, tarix boyu tarixə baxsaq çox böyük ibrətli şeylərlə rastlaşarıq. Tarixdə böyük ibrətli şeylər görərik əziz qardaşlarım. Görərik ki, Peyğəmbər sallallahu əleyhi və səlləm hələ Məkkədə olduğu dönəmində, Məkkə müşriklərinin arasında yaşadığı dönəmdə Məkkə müşrikləri Qur'an-ı Kərimi aradan qaldırmaqları üçün əllərindən gəldiklərini etdilər. Əllərindən nə gəlirdisə, Qur'an-ı Kərimi aradan qaldırmaq üçün hamısını etdilər. Bacardıqları şəkildə, lakin bacarmadılar. Bəzən istədilər ki, sahabələr yazdığı səhifələri yığıb yandırsınlar. Bəzən istədilər ki, Qur'an-ı Kərimdən ayətləri bilənləri öldürsünlər. Yəni, etdilər də bunu möhtərəm qardaşlar. Yandırdıqlarını yandırdılar, öldürdüklərini öldürdülər ki, nədir, nədir bu Qur'an-ı ayətləri insanların arasında yayılmasın. Amma nə istəyir eləsinlər, möhtərəm qardaşlar, bunu bacarmadılar. Vallahu mutimmu nurihi və ləv kərihəl kafirun. Allah nurunu tamamlamalıdır, hətta bunu qeyri-müsəlmanlar istəməsə də belə. Əziz qardaşlarım, bizim inancımız budur. Buna bütün müsəlmanlar inanmalıdır. Allah nurunu tamamlayacaqdır. Hətta bunu müşriklər istəməsə də belə. Hətta bunu qeyri-müsəlmanlar istəməsə də belə. Sonradan, möhtərəm qardaşlar, İslam yer üzünə yayıldıqdan sonra bəzi insanlar İslam dininə Allah qatında olan xeyrə rica edərək yox, İslam dininə İslam dininin olmayan şeyləri daxil etmək üçün daxil olur. Bəzi münafiqlər, bəzi zındıqlar, bəzi ikiyüzlü insanlar müsəlmanların səhvlərində çoxalmağa başladı. Deməli, bunlar bəzən mənalarını başqa mənalara yozmağa çalışdılar və bəzən də Qur'an-ı Kərimin içində məna dəyişəsi hərəkələri dəyişdirməyə çalışdılar. Möhtərəm qardaşlar, burada möcüzə var ki, Allah Teala ona görə Qur'an-ı Kərimi bu son şəriəti və bütün insanlara aid olan bu şəriəti ərəb dilində nazil etməyi seçmişdir. Ərəb dili çox geniş dildir, möhtərəm qardaşlar. Ola bilsin ki, bir hərəkəni dəyişdirmək, bir sözdə yerləşən, bir kəlmənin içində olan bir hərəkəni dəyişdirmək, onun mənasını yerlə göy arasında olan məsafə qədər, fərq qədər onu dəyişdirir. Bir hərəkəni dəyişdirmək. Ona görə, bəzən istəyiblər ki, Qur'an-ı Kərimdə məna dəyişdirici kəlmələrin hərəkələrini dəyişdirsinlər. Buna da cürət ediblər, möhtərəm qardaşlar. Çünki Qur'an tarix boyu əllərdə yazıla-yazıla gəlib, möhtərəm qardaşlar. Qur'an-ı Kərimi ilk öncə Əbu Bakr radiyalanın dövründə cəm olundu, sonra Osman radiyalanın dövründə cəm olundu, sonra Umar ibn Xattab radiyalanın dövründə çap oldu və genişləndi, daha genişləndi və ondan sonra gələn tarix boyu əldən ələ, nəsildən nəsilə, kökdən kökə, deməli, Qur'an-ı Kərim daima yazılmağa başladı, ayət-ayət. Və bunu, baxın, möcüzənin möcüzəsi buradadır ki, möhtərəm qardaşlar, 14 əsr boyu əldən ələ keçən bu kitabdan bir ayət, nəinki bir ayət, bir kəlmə, nəinki bir kəlmə, kəlmədə olan bir hərəkəni belə kafirlər dəyişdirməyə bacarmıyıblar. Münafiqlər bir hərəkəni belə dəyişdirməyə bacarmıyıblar. Nə zaman buna əl atıblarsa, onlar atdığı əli Allah Teala qorudub. Nə qədər buna dil atıblarsa, Allah ona atılan dilləri lallaşdırıb. Nə qədər hilələr qurublarsa, qurduqları hiləyə salıb Allah Teala onları. Bacarmıyıblar, möhtərəm qardaşlar. Hətta bu çap dövründə belə, hətta müasir bir dövrdə, möhtərəm qardaşlar, texnologiyanın inkişaf elədiyi bir dövrdə yenə də çalışıblar ki, çap eləsinlər, Qur'an-ı Kərimin içində müəyyən hərəkələri dəyişdirsinlər. Amma Allah Teala'nın kişi qulları tərəfindən, Allahın kitabını qəlblərində əzbərləyənin tərəfindən onların hamısı üzə çıxardılıb. Necə ki, möhtərəm qardaşlar, tarixdə gəlir, bir nəfər gəlir İslam alimlərinin birinin yanına, onunla aralarında, yəni ki, müəyyən qədər tanışlıq olur. Bir gün İslam alimi buna qalxır, deyir ki, onun özü də tacir olur, sadəcə yahudi olur.
tacir olur və yahudi olur. O, ona deyir ki, sən nəyə görə İslam'a gəlmirsən? İslam alimi soruşur, yahudi, yəni ki, dostundan deyək, deyir, nəyə görə İslam'a gəlmirsən? Sənə mani olan nədir yəni? Çünki bəzən insan ola bilsin ki, etiraz edə, ona görə ki, buna görə, yəni müəyyən üzrlər gətirə, hətta üzrlər bəzən, yəni doğru üzrlər olmasa da belə. Ola ki, heç nə demir, susur, cavabsız qoyur, çıxır gedir. Üstdən bir il keçdikdən sonra gəlir həmin alimin yanına girir və deyir ki, Əşhədu an la ilahə illallah və Əşhədu anna Muhammədə Rasulullah. Bu, İslam alimi, əziz qardaşlarım, hədis alimlərdən hesab olunur o adam. Özü də təəccüblənir ki, yəni mən sənə bir il bundan qabaq İslamı ərz elədim və sən mənə cavab vermədin və qəbul eləmədin yəni. Amma bir ildən sonra gəldin, mən sənə heç nə demədim, müsəlman olduğunu elan elədin. Deyir ki, sənə bir hekayə anlatacağım ki, mən nəyə görə İslam'a girdim. Deyir, mənim işim odur ki, kitabları əllə yazıram və bazarlarda satıram və yaxşı pul qazanıram. Deyir, bir gün götürdüm Tövratı, başladım yazmağa yahudilərin şəriətini, başladım yazmağa. Deyir, yazmaq əsnasında dedim ki, özümdən içində şeylər artırım, nəyisə içindən silim, öz havama uyğun deyir, başladım yazmağa. Və deyir, bazarda Tövratdır deyib satmağa qoyduqda, deyir, nə qiyməti qoydumsa hamısını aldılar və almaqları ilə kifayətlənmədilər və gördüm ki, deyir, içində olanları yazdıqlarımı hamısı əməl etməyə çalışırlar. Deyir, üstdən bir az keçdi, İncildən əlimə bir nüsxə düşdü, deyir, xaçpərəslərin şəriətindən. Əlimə bir nüsxə düşdü, deyir, başladım onu da yazmağa. Bunun özü xattat olur, möhtərəm qardaşlar, xattat. Yəni, yazan birisi olur, xətti gözəl birisi olur. Və deyir, bunu yazdığım əsnada Tövratda etdiyimi, deyir, İncildə də elədim. Və bazara apardım, deyir, xristiyanların arasında satmağa, baxdım ki, deyir, qoyduğum qiymətin üstə dava saldılar, hamısını aldılar. Deyir, almaqları ilə kifayətlənmədilər, baxdım ki, deyir, içində yazdıqlarım, hamısını tətbiq eləməyə çalışırlar. Və daha axtarmırlar, bu doğrudur, bu doğru deyil, bu sahidir, bu səhih deyil və s. kimi. Baxdım ki, içində olan nə varsa hamısını əməl edirlər. Deyir, bir müddət keçdim, müsəlmanların ölkəsinə gəldim. Deyir, baxdım ki, Quran-ı Kərim, yəni ki, əllərində azdır, onun da yazılıb, nəsx olunub, satılmağa ehtiyacı var. Deyir, əlmə aldım Quran-ı Kərimi. Amma burada o bir şey deyil. Deyir, mən onu aparıb keşişlərə satdım, deyir. Bazarda onu aparıb keşişlərə satdım. Mənim deyir, o yazdığımdan çox razı qaldılar. Hamısı mənə təşəkkür elədilər. Və mənə deyir, əməl etdikdən sonra gətirib hədiyələr verdilər. Və deyir ki, sonradan Quran-ı Kərimi yazmağa başladım. Və deyir, qorxdum, cürət eləmədim, deyir, bacarmırdım ki, Quranda olmayan nəyisə gətirim. Ya ayət artırım, ya ayəti silim, deyir, bu çətin idi. Çünki deyir, buna bacar, yəni ki, bunu etməyə məndə o qədər bəlağət yox idi ki, hətta Quranda olan bəlağəti, Quranda olan geniş mənalı sözləri gətirim. Deyir, lakin qərara gəldim ki, içində hiss olunmayan hərəkələri dəyişdirim. Görüm ki, bu necə olacaq. Deyir, və bunu da etdim. Deyir, bazara apardım. Deyir, bazara apardıqda ilk müştəri gəldi, deyir, Nəccar birisi, möhtərəm qardaşlar. Bilirsiniz, nəccar nədir? Taxta işi ilə məşğul olan birisi. Ayna qapı düzəldən birisi. Deyir, gəldi ki, Quran neçədir? Dedim ki, deyir, bu qiymətə. Deyir, götürüb al namazdan qabaq, başladı içindəki ayətləri səhifəliyib oxumağa. Deyir, əlimdən aldı, deyir, sifətimə çırptı. Dedi ki, deyir, ey Allahın düşməni, bu Allahın nazil etdiyi kitab deyil. Və deyir ki, mən burada başa düşdüm ki, Allah-u Teala Hicr surəsinin 9-cu ayəsində deyir ki, biz bu kitabı nazil etdik və qiyamət gününə kimi bu kitabı qoruyacağıq. Və deyir, bundan sonra mənim şəkkim, şübhəm olmadı ki, bu nazil etdiyi kitabı qorumağı Allah öz öhdəsinə almışdır. Deməli, əziz qardaşlarım, bu da bizim imanımızın təməllərindən hesab olmalıdır. Allahın kitabına olan imanımızın təməllərindən hesab olmalıdır. Əgər müsəlman bunu etməzsə, möhtərəm müsəlmanlar, əgər müsəlman etiqad etməzsə ki, bu kitab Allah tərəfindən qiyamət gününə kimi qorunacaq, onda o zaman o insan Allahın kitabına nəsihət etmiş hesab olmaz. Əziz qardaşlarım və möhtərəm bacılarım, bununla dərsimizi burada tamamlamaq istəyirəm. Allah Tanrıdan diləyirəm ki, xatalarımızı bağışlasın,
Allah Taala'dan diləyirəm ki, bilmədiklərimizi öyrətsin və bildiklərimizə əməl etmək nəsib eləsin. Allah Taala'dan diləyirəm gözəl adları ilə və uca sifətləri ilə bizləri həm sözlərimizdə, həm əməllərimizdə, həm riyadan, həm də riyakar insanların şərindən qorusun. Allah Taala'dan diləyirəm ki, möhtərəm qardaşlar, xəstə müsəlmanlara şəfa versin. Allah Taala'dan diləyirəm ki, bu Qur'anı qəlbimiz üçün nur eləsin. Qiyamət günü bizə şəfa verənlərdən etsin. Və sallallahu səlləm alə nəbiyinə Muhammed və alə alihi və ashabi əcməin. Əssəlamu aleykum və rəhmətullahi və bərəkətuhu.